Coğrafiya elmləri doktoru Professor Zahid Məmmədov vəfat edib. Alimin dekabrın 6-sında xəstəlik səbəbindən dünyasını dəyişdiyi bildirilir. Zahid Məmmədov ölkə mətbuatında mütəmadi olaraq dərc olunmuş yazılarına görə qızıl qələm diplomu ilə təltif edilib. Akademik Həsən Əliyevin davamçısı olan alim 50-dən çox kitabın, 5 monografiyanın, 3 dərs vəsaitinin, 200-dən çox məqalənin müəllifidir. Zahid Məmmədov uzun illər ixtisaslı kadrların, coğrafiya ixtisası üzrə fəlsəfə və elmlər doktorlarının hazırlanmasına rəhbərlik edib. Allah rəhmət eləsin.